Noyabrın 7-sində Beynəlxalq Mətbuat Mərkəzində Zaur Ərlilərin Xeyriyyə İctimai Birliyi tərəfindən Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Azadın Həyatı filminin təqdimat mərasimi keçirilib. Tədbir qarşılıqlı müzakirələrlə davam edib. Əziz dostlarım, hörmətli qonaqlarım, hörmətli media işçiləri, bu gün Beynəlxalq Mətbuat Mərkəzində toplaşmamızın əsas səbəbi Azadın Həyatı filminin təqdimat mərasimidir. Bu təqdimat mərasimi gəldiyinizə görə hər birinizə təşəkkür edirik. Çox sağ olun, minnətdarıq. Bildiyiniz kimi, indi press releaslərdən və film öncəsi anonslarımızdan təxmini bəllidir ki, bu filmi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası necə deyil, dəstək olub, maliyyə yardımı ilə bu filmi çəkilib, dərsiyə gəlib. Filmin çəkilməsində əsas məqsəd əlilliyi olan şəxslərin həyata ümidinin artırılmasıdır. Film haqqında daha ətraflı Zaur Ərlilərin Xeyriyyə Cəmiyyətinin sədri Zaur Seyidzadə danışacaq, daha ətraflı məlumat verəcək. Hərçənd ki, bu məlumatı daha çox rejissor və aktorlar da verməlidir, amma öncə biz sözü Zaur müəllimə verəcəyik. Çünki Zaur müəllim həm də təşkilatın 15 illiyi ilə bağlı bizə məlumat verəcək. Zaur Ərlilərin Xeyriyyə Cəmiyyəti təşkilatının 15 illiyidir bu əmrəlində. Bugünkü tədbirimiz üst-üstə düşən bir tədbirdir, yəni daha da tədbir ki, tədbir olunacaq. Düşünürəm ki, Zaur müəllimdə söz verək, danışsın. 1999-cu ildə Oktyabr ayının 15-sində Əlinin ağzını qeyd etmişmiş, Əlinin ağzını da qeyd edilmiş. Bu anda kimi biz niyə bu Əlinə gəlmək burada qeyd etmək istədik? Mən onun izahını sizə vermək istəyərdim. 1997-ci ildə mən Rəhsandan da məktub oldum. Bu yüzdür, sənə prezent gəlmiş ki, deyil. Həmin vaxtı, həmin təcrübəm deyil, yaranma səbəblərindən biri oldu. Və həmin vaxtı onun təşəbbüsündən irəli sürdü ki, böyük bir təşkilat yaradacaq. Ona görə də biz həmin vaxtı sağlıq ki, Noyanın avcısı belədiyədir. Bizim onunla görüşməmizin 17 il təmal olur. O vaxtın da o təşkilat yaradılmışdı. Ona görə biz məktub olduğunu hesab edirik. Bir də sahib otəldik, qeydiyə, müəyyən səbəblərdən. O ki, qalq film bayadı. Film bayadı onu niyə biləyəm ki, film belədiyə, əvvəl arasında o vaxt fiziki və psixoloji barəyə ardı qalıb hangi məqsədlə çəkilmişdi və mənə qədər işə görmüş. İndi ətraflı filmə baxanızı danışacaq və sözü sizə verəcək. Təşəkkür edək. Deməli, film haqqında mən filmi yaradacaq ilə haqqında məlumat verim. Bu filmin sinar mərifi Zaur Seyidzadədir. Yəni, filmin ideyası, sınav mərifəsi, onun rejissoru Elvəndi Şəfərov, baş rolları tanınmış yaratmacı Elmat Yamanoğlu, siz onu Lider Televiziyasından bura Bakı Dövüşündə tanınmışsınız aparıcı olaraq, Al-Azıq Əsəri Yön Televiziyasında, Fadil Göstəri Yön Televiziyasında Elman Mərkəzi Kölüşün aparıcısıdır. Onun sahədə əməşmiş xanım, Ruhiyyə xanım, Ruhiyyə Yusulova, vaxtı ilə Azərbaycan Dövlət İqdala Muran Teatrı Aktrisası olub, müxtəlif filmlərini çəkilib və çox sağ olsun ki, bizim bu az büdcəli qısa metrajlı filmimizi çəkilməyə razı verdik. Çünki o qısa bir harçıya çıxır, Ruhiyyə kimi dramatik olmazlara yaradan bilən aktrisalara ehtiyacımız var idi. Danosu ehtiyacımız var, yenə ona görə təklif etdi, o da böyük əməliyyətdən bu filmdə çəkildi, bir dəstək olaraq. Tək sonra filmin baş aktorlarında Cəddin Asıqoğlu, Zahir Əmiyyatda yaşayıb. Cəddin Asıqoğlu da Region Televiziyasının baş aktorudur. O da bir dəmli qısa bir harçı çıxdı ki, Region Televiziyası Bakıda baş ofisidir. Azərbaycanın müxtəlif bölgələrində 7 televiziyası var. Müxtəlif şəhərlərdə bildiyiniz kimi. Və bu Region Televiziyası yarandığı vaxtdan bu manitar layihələri həmçü dəstək olur. Zavrla bizim müəyyən layihələrimiz olur. Həmə layihələrini biz partlar televiziyalarında həyata keçirilməsək də, region televiziyasına bunu həyata keçirmiş. Yəni, region həmçə ya texniki dəstəyi ilə, ya efir dəstəyi ilə həmçə bizi kömək olur. Eyni zamanda, yaradıcı heyətlə də biz bu humanitar layihələrdə iştirak edib. Ona görə biz region televiziyasına rəhbərliyinə dərin öz təşəkkürümüzü bildirik. Çox sağ olsunlar ki, humanitar layihələrə diqqət ayrılırlar. Filmin markajçısı Səfərovdur. O da Azərbaycan Dövlət
Mühendisliğe Üniversitesi'nin mezunu hal-hazırda yanımızda yoktu. Çünkü hal-hazırda o da televizyonda çalışır. Sonra gösterdiği şekilde bildik. Onun da bu humanitar bayrağı boşaldığına göre filmin kardinatı Sami Abbas'la dedi. Biz o öz milletlerimiz bildiği ki kısa müddet ərzində bizim hazırda olan mekanların, obyektlerin ve hatta sürekliklerin tapılmasında fəaliyyətlər gelir, tapıb təşkil edir. Buna yavaş biz bu reklam olmasın ama bu klinikanı geri etmek istedik. Bu klinikada bize mekan vasitəsini kömək edir. Ona da çok sağ olsunlar ki, belə humanitar bayrağı boşaldılar da bize yardım etdi. Özellikle bir şahsen de elin edin. Ben düşünüyorum ki yaratıcı devletimiz yaklaşma olmadığına bir aktörümüz var. Şükür, Cefal. O da Ruhiyan Karak Mugayrı için çıkış edir. O da gelmiş aktördü. Harazında da çalıştığına göre o da işte kendini yaratıcı devletimiz bu yerine Allah verildi. Ben benim yerine kifayet ettim. Hakkında çok kısa iki dakika bir test mevcut vereyim. Bu film eksilinden karantin edildi. Bu film dediği genç ekran filmi değil, bu film kısa metrajlı televizyon filmi. Ama dediği değil, çünkü Rus demişim bu ikrame yönetten atılmalara. Filmde hem de Zavuk Seyza'nın özünde bir epizodda çekmişik, özünde bir epizodda oynuyor. Ve biz bunu bir yerde etmişik. Çünkü Zavuk timsalında biz istedik. 50 olan diğer şahsiyeler gösterir ki insan hiç vakit elini yüzüne verildi. En çetin vaziyette bile, en son hattı bile Tanrı'ya güvenmeli ve elbette ki özgür güvenmeli. Her bir şahs hoşgörünü tapak yer. Sadece serbiyeti, özgürlüğü ve inatçı olmak lazım. Bizim sözüm sebebi bu kadar. Sorularınız varsa bu günü köyü vermekte çabalıyor. Sağ olasın. Sağ olasın. Buyur, hele şükür.
Azad, rəhbərin səni çox lazım. Söz uşağını göstərdiyi nəticələ görə səni mənzimlə istəyirmişəm. Çox sağ olun, şəhətlə. Bilirəm ki, səninlə var bir sabah edilməcəksən, özünü kirayə qalsın. Vətənimizin sənin kimi vətəndaşlara ehtiyac varsın. Ona görə də sizin vətənizdə qalmaq dövlətimiz var. Şəhət mənim, mən işimdə, vətənimdə çox sevəm. Thank you.
gəl, sənə qarabın əzələ. Adam yoktu gitme. Baba!
üzerinde en güçlü varlık. Bizi güçlü eden mehbet, dayanmak ve memleketim. Bu hisleri olan insan hayatta bile karşılaşır. Bu hisleri olan insan hayatta bile karşılaşır. Yazın. Bu da kitabın son bozbaş pişirirler, yakaş pişirirler, yağ pişirirler. Ben çok arzuluyordum ki,
bu belə bir layihələr tək region kanallarda yox, internet kanallarda yox, dövlət kanallarında da göstərilsin. Yəni, inanın ki, biz ona gedirik ki, iki sağlık xəstələrlə biz əlaqədə oluruq. Onlar nə qədər həyata sevinir. Və bugün onların işlərindən sərgidə də var. Biz inşallah onların sərgilərini də çıxardık. Kaç girən bir qız gəldi, onlardan intervyu götürdü, şəkilləri qəzətdən çıxartdı. Siz inanın ki, onlar o qədər sevinirdilər. O qəzətdən sonra o xəstələrdə o qədər müsbət önündə dəyişikliklər var. Mən çox arzu edirəm ki, bu uşaq evlərində, o xəstə evlərində, ruhu xəstələrin evlərində belə bir vermişlər ki, belə bir çəkmişlər çəkilsin. Yəni, bunun özünü göstərmək, bunun üçün o 21-ci əsrdəki qəsrdə hamı bilir. Amma bunun qabağında o mənfiliyə bütün gün o iqra oynayan, bütün gün özün o kompüterdə gələksiz şeylər təhsil edən uşaqlara bir dərs olar. Zaur fiziki üsulu olsa da əqli çox inkişaf edilmiş. Yəni, mən zaur yoldan da tətbiq edilmişdim. Çox arzu edəyəm ki, belə vermişlər tez-tez olsun, belə layihələr tez-tez olsun. Yəni, elə layihələrdə kim də çəkmək istəsə, yəni, biz o fiziki üsulu insanlarla işləyirik. Mən məmnuniyyətlə, hansı mövzuda olsa, mən hamıya kömək eləməyə, özümə borç verəm və kömək eləmək istəyərəm. Çox arzu edəyəm ki, belə layihələr həm ki, davamlı olsun. Yəni, bu gün zaur verdi, tarım, bu ayı qutardı. Yəni, bizdə də bir belə bir şey var ki, bir tendensiya oldu ki, hamı qarşı bunu elədi, bu ağrı kəsirlik hamı yadından çıxdı. Yox, mən arzu edəyərdim ki, belə layihə davamlı olsun. Ondan da bugünkü gün bizim gəncliyin, tək gəncliyin yardımı var. Bizim işləməyətin belə bir layihələrə çox ehtiyacı var. İnanın ki, televiziyada hansısa bir gözəl internet veriş gedəndə hamı maraqla baxır. Nə qədər olar bu başlar. Çox xahiş edirəm ki, xanım siz bu verişdə, mən sizin yanında inteligensiya yolu. Yəni, belə şeyləri fikirləşər. Yəni, ortaq bir məhvə, yəni tez-tez. Mən deyəm, demək ki, yürüb televiziyada bunu deyək. Heç olmasa bunu hansısa bir reklam xarakter, hansısa bir verişin əsmasında bir epizod kimi verəndir. Yəni, bugünkü gün o əziyyət, o xəstəyətdən fərq edilir ki, çox əziyyət çəkən var. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Zaur Əllərin Xeyriyyə Cəmiyyətinin təşəbbüsü ilə belə bir layihənin həyata keçirildiyinə və bayaq qeyd olunduğu kimi yaradıcı heyətin təşkilatı dəstəyi ilə belə bir filmin çəkildiyinə görə öz təşəkkürümü bildirmək istəyirəm sizə fəaliyyətinizdə uğurlar arzulayıram. Həqiqətən də əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyasında nəyin gəlliyi olan şəxslərin, elə cəmiyyətin özünün gəlliyi olan şəxslərin inteqrasiyasında bu kimi filmlərin, sosial çıxların, digər maliyyətləndirmə tədbirlərinin özünə məxsus rolu vardır. Bəli, doğrudan da həyat çox qəribədir, həyat gerçəkliklərlə doludur. Bayaq Hürmətli xanım da qeyd etdiyi kimi, düzdür, cəmiyyətdə çox təsirlər olsun ki, bu cür bu filmdə, filmin sujet xəttinə uyğun hadisələr daha çoxdur. Amma nəzər almaq lazımdır ki, həyatda filmin sujet xəttindəki həyatdan fərqli olaraq əlilliyi olan şəxslər bir insan kimi yanaşaraq, ona hörmətlə yanaşaraq, onun gələcək fəaliyyətinə stimul verən və bəlkə də bir çox hallarda onun rehabilitasiya olunaraq cəmiyyətin bərabər uyğulu üzvlərindən biri kimi öz layiqli yerini tutmasına tövbə verən xanımlar və yaxud da ki, əksinə bəylər də var. Mən təklif edərdim ki, gələcəkdə bu qəbuldə olan hadisələri də işıqlandıraq. Yəni, cəmiyyətə təkcə elə təbliğ edək ki, bu cür insanlar əksinə əlli olan şəxsi belə vəziyyətdə tənha qoymur. Onun gələcək fəaliyyətinə daha da dəstək olur. Amma bütün bunlara baxmayaraq, film həqiqətən də çox mənə xoş təsir bağışladı, çox düzgün bir addımdır və bu filmin ərsəyə gəlməsində iştirak edən şəxslərə də mən öz təşəkkürümü bildirirəm və ümid edirəm ki, bu cür təqdimatlar gələcəkdə daha da çox olacaq. Diqqətli yol çəkildi. Və bu günləri bilirsiniz ki, ümumiyyətlə, dövlətlər də bu proqram qoyulub ki, həmin qüsurlu, fiziki qüsurlu insanların cəmiyyətə inteqrasiyası. Və ümumiyyətlə, bax, bu filmlə Zaur bir daha sübut etdi ki, o inteqrasiya yalnız o insanlar ki, fiziki
əsasən fiziki qüsuru olan insanlar özləri çalışmalıdır ki, o inteqrasiyanı emisinlər. Və Zaur həmin o problemin həllində böyük addım attı. Mən elə gəlir ki, bu bir çağrışdır, bu bir lozumdur ki. Amma, yəni, bax, bu məsələ ilə əlaqədar heç bir bariyerdən, qorxmadan, çəkinmədən biz cəmiyyətə, mütləq bütün cəmiyyətə inteqrasiyası olmalıdır. Təşəkkür edirəm hər birinizə, orada iştirak edənlərə.